O Cavanşir bana əli cibində gezir. Haram xoşdur olsun, ay Cavanşir. Paytaxtın qaynar nöqtəsi olan Sovetskidə söküntü işləri davam edir. Sakinlər isə buna etiraz olaraq ardarda etiraz aksiyaları keçirirlər. Əslində, sakinlərin aksiya keçirmələrinə səbəb söküntü işlərinin aparılması deyil, onlara ayrılan maliyyənin az olmasıdır, evlərinin bazar qiymətindən qat-baqat aşağı dəyərləndirilməsidir. Bütün bunları edənsə, Maliyyə Nazirliyinin aparat rəhbəri Cavanşir Yusifovdur. Sakinlər deyir ki, Cavanşir Yusifov evlərin ölçülməsini düzgün aparmır. Anlaya bilmirəm, nə baş verir. Bir tərəfdən deyirlər ki, insanlar cəmaatla razılaşacaqlar, hansısa bir ortaq məxrəc tapacaqlar. Amma mən keçən dəfə də bildirdim ki, burada yəni, hər şeyin qanuni qaydası, qanuni həlli var. O da məhkəmə qərarı olmalıdır. O məhkəmə qərarı icra edən qurumlar var. Ev boşaldılmalıdır, sonra sökülməlidir. Bir də mən başlayayım, mənsiz kim bol çəkiblər? Ya inzibati ged yoxlar. Gəyib altdan-altdan o qədər mırdal, o qədər çirkab. Ha, nə bilim, gənə deyirəm, bir var ki, ha, yazırıq, nə dövlət başçısından bizə ses gəlir, nə heç kimdən, nə adiyyəti qurumlar, iki dənə də butuları salıblar da canımıza da, sonumuza çıxmağa da. Zülfəli Üsmək, dünə necə görsəməyə, indi 10 gündür bizdə burada tərəlizir dəliyir. Ha, bu boyda mırdallıq olar. Altdan-altdan İzmişəyini gəlmədən məhkəmə. Gəlsən məhkəmə qərar verir sənə. Ay qardaş, mənə heç xəbərim yox. Yox, biz sən deyir, qol çəkmisən. Sən heç bir izvişəyini gəlmir. Nə qol var, nə bir şey. Məhkəmə qərar çıxardır. Bizə xəbər eləmədir. Cavanşir Yusifov oradan gəlir ki, mən sənin pulumu artırıram. Sən kimsən mənim pulumu artırırsan? Qanunun nə deyirsə onu verməlisən. İyi cibimdən deyirəm 10 min, 10 min, 10 min. Biz yolçuz adıq. Sən pulu hardan yığmışsan o boyda cibimdə pulu deyirsən? Mən deyirəm, sonacan qanunsuz, əgər qanunla işimə baxmasalar, mən ölümü gözümün qabağına getirmişəm. Demirlər, bir dənə də şəhid verdik, mən özümə, mən ölümə hazıram. Ölümə hazıram. Mən qaçıcaqlar da bilir ki, qanunsuz addım atır, qanunsuz hərəkət eləyir. Durub, gənə edən bir var ki, harada ərizə yazırıq şikayət. Qardaş, bir dənə bizim sesimizə qulaqsı baxınla bizim işimizə yanaşan olmayacaq. Sovetski sakinləri Cavanşir Yusifova qarşı çox qəzəblidir. Buna səbəb isə Cavanşir Yusifovun evlərə ayrılmış pulları və kompensasiyaları mənimsəməsidir. Sakinlər deyir ki, dövlətin qiymət qoyduğu 160 minlik evə Cavanşir Yusifov 120 min manat pul verir və deyir ki, mən bunu sənə lütf edirəm. Maraqlıdır Cavanşir Yusifovun qanunsuz və özbaşına olan əməllərindən ölkə başçısının və Maliyyə Nazirliyinin xəbəri varmı? Yoxsa ona bu özbaşınalığına şərait yaradan elə Maliyyə Nazirliyinin özüdür? Deməli, biz bir həftə bundan qabaq fondu nümayəndələri iştirakı ilə iclasa dəvət olunduq, getdi iclasa. Həmin iclasda bizim faktiki kvadraturamız hansı keçir vaxt təsdiq etmirdilər, 102 kvadratı təsdiq etdilər. Amma dedilər 1500-dən verəcək. Bu da edir 160 min pul. Mən də konkret dedik fikirləşkilən iclasın özündə dedim ki, xeyr, mənim faktiki sahəmi təsdiqləmişsiniz, ancaq mənim bazar qiymətimi, bugünkü bazar qiymətimi düzgün çıxartmamışsınız. 1500 deyil. Çünki siz orada kompensasiyalar da hesablayırsınız və bu səbəbdən gəlib mənə çıxır 800 manata. Biz Cavanşir Yusifov ikinci dəfə məni çağırdı və qayıtdı ki, nə fikirləşmişsiniz? Dedim ki, yəni bu olub 6-cı günü. Cavanşir Yusifov mənə qayıtdı, nə fikirləşmişsiniz? Dedim, mən onsuz da sizə dedim axı, razı deyilik 160 mindən. Dedim, mən sənə 160 min deməmişəm. Mən sənə 120 min pul artırıram. 102 mini yazmışdılar məhkəmə qərarı ilə güya. İndiki güya bu 120 min artırır. Təsəvvüzə gətirin, dələduzluğun dərəcəsinə baxın, ha. 160 min deyilib mənə, məni çağırır ki, mən sənin pulu artırıram, 120 min eləyirəm. Ya, bu dərəcədə qanunsuzluq mu olar? Müftə Qazan Cavanşir Yusifovun gözünü, qulağını ilə bağlayıb ki, heç Nazirlər Kabinetinin qərarlarını da saya salmır. Kvadratı az olan mənzil sahiblərinə ayrılmış minimum 40 min manatı verməyə əli gəlmir, 20 min manat verməklə kifayətlənmək istəyir. Qısası, Cavanşir Yusifov deyir ki, burada mənəm, elə Bağdatda da mənəm. Kör xəlifə mənim maliyyəmin qabağında heç kimdir. Maliyyə Nazirliyinin nümayəndəsi bu Cavanşir Yusifov. Bütün pulları yiyib kəsib, indi qəpik quruşdan cəmaatı küçəyə çıxartmaq istəyir.
Bunlar da bunların razılıq yoludur. Qəpik quruşla, hədə qorxu ilə qəpik quruşla. Cavanşir Yusifov kəsib bütün pulları, maliyyəni yiyib dağıdıb, indi də bu cəmatı belə köçürmək istəyir. Hədə qorxu ilə, narazıçılıqla. Amma adını qoyublar ki, razılıq yolu ilə. O Cavanşir bu əli cibində gezir. Haram xoşluq olsun, ay Cavanşir. Nöşəyib girib o. Nöşəyib girib o. Ay, girən yenidə giriş. Yaxçı giriş. Çıx da, çıx çıx. Qoy giriş, neyin lazımdır? Sözsüzdür, qorxusundan getdi, girdi içəri. Pulu verin. Dalında polislər yanıb da. Dalında polislər yanıb. Bundan kəsirlər. Polislər yanıb. 20 min 25 min camadın pulundan kəsib yiyiblər. Nöşəyirsən. Camadın pulunu ver da. Nə istəyirsən? Camadın evini ver. Sənə verdiyini qoyar cibinə aparar. Birisi də qalxar. Bak birisi de yukarı kalkar. Bizim pullar, bak bütün bu erazinin pullarını koydu Cavanşir cibine. Geçti oturdu aparatta. Aparatta böyle oturdu, pul verdi, doyla verdi, geçti oturdu. Ben biz bilmirik. Uşaq da ölüyə, 50 yaşımız var. Hamı bilir bunu. Hamı bilir, bunu hiç kimsesini çıxarmır qorxusundan. Çıxarmasınlar. Mən deyirəm ama, mən heç kimdən qorxmuram. İtirəcək içinəm yoxdur. Cəhənnəmə. O qədər şəhidlərimiz gedib, mən de onlardan biri ölüm gedərəm. Qara görü olsun. Allah bəlozu versin. İrin çirk olub burnlarından gəlsin. Allah devalar. Siz evinizdən zorla çatmaq istəyirlər? Zorla yox ay qardaş, 28 min pul verir mənə. Qiymətləndirməni eləmişəm 69 min nə qədər? 69 min nə qədər puldur. Bu da soxdum onun gözünə. Hələ mənə borcda çıxardır. 69 min ara, 28 min ara. Allah bəlasını versin bunların. Allah bundan bəlasını versin. Mənim pulumdan kesirlər. Niyə görə? He? Cavanşir müəllim hansıdır? Deyə Cavanşir müəllim qabaqda gəlir. Əli cibində. Nəyinə lazımdır? Cavanşir müəllim sizi ittiham eləyirlər burada korrupsiyaya yol verməklə bağlı. Bəli, bəli. Görürüm, sən seçin çıxmıyor, sən seçin çıxmıyor. Mazar. Sizi vətəndaş ittiham eləyir. Siz korrupsiyaya yol verirsiniz. Onların haqqı olan məbləği vermirsiniz, təqdim edilən məbləğə isə mənzil ala bilmirlər. Bir inanmaq bizim işimiz deyil. Bizim işimiz çəkmək və işıqlandırmaqdır. Bunun evinin dəyəri 28 min manatdan bir güzəşt ediliyor. Xeyr! Bunun evinin dəyəri 28 min manatdan bir güzəşt ediliyor. Xeyr! Xeyr, qiymətləndir, mən bu dəqiqə göstərdim sizə. Bu dəqiqə göstərdim, mən bu dəqiqə içərdim, sizi göstərmədim. Bizim də qiymətləndirmələrdir oradan. Yox, Azər Ekspert MMC girir, kvadratda da girir, pulda da girir. Gəl bir yerdə ölçəyim, ölçəyim. Sizə sərf edin. Gəl ölçəyim. Damdan çıxır, damdan çıxır. Xeyr, ölçün, canını ölçülür. İçəridən sizə sərf edin, də? Orada elə bir şey, elə bir yarım metrlər, mənim minə qədər sədibarı ölçülər, onlara sərf edin. Ciblərinə gedir axı, ciblərinə gedir. Qardaş, verirsən pulumu, ver. Vermirsən, mənim evimə yaxın durma. Sabah mənim başıma bir iş gəlsə, sənliydi. Mən sənə dedim, yox. İndi mən sənə gəldirəm. Mənim evimə yaxın dursan, uğraşı balasıdır. Özümü dağılıb, çağlayacağım. Get, nə istəyirsə elə. Halal eləmirəm o pulu, sənə bildin Cavanşir. Halal eləmirəm, haram xoşunuz olsun. Haram, fitil fitil gəlsin burnunuzdan. Burnun deşiğinden gelsin. Senin övün kapısı bir demesi 50 bindi. 50 mi artırmışsan he? O pullarla geçtin he sen yukarı. O pullarla geçtin yukarı. O pulla besle.